Xəbər verdiyimiz kimi ötən gün axşam saatlarında Xızı rayonunun Giləzi qəsəbəsində 2-ci Vətən müharibəsi şəhidi Salih Qurbanovun həyat yoldaşı Ləman Qurbanova qaynı tərəfindən öldürülüb. Mərhumun atası Baku TV-yə verdiyi müsahibəsində qızının planlı şəkildə öldürüldüyünü deyib. Bugün uşağımı pirə aparıb. 1-2 ay bundan əvvəl qaynı qızıma hücum etdi. Onun başını kəsirdi. Nədir, nədir, qızım telefon işlədir. Telefonu bütün dünya işlədir. Hamının qızı, gəlini işlədir. Əxlaqsızlıq eləmir ki. Hadisə günü zəng etdim ki, haradasız? Dedi ki, Sumqayıta çatırlar. Dedim, uşağı evə gətir. Dedi ki, niyə narahatsan? Narahat olma. Bundan sonra hadisə baş verib. O qızımı planlı şəkildə öldürüb, deyə Ləman atası qeyd edib. Məlumat üçün onu da xatırladaq ki, 1984-cü il təvəllüdlü Talih Qurbanov Ləman Qurbanovanı boğaraq qətlə yetirib.